Ağsuda müəmmalı yanğınlarla bağlı polis də hərəkətə keçib. Rayonun keçdiyimiz kəndində meşə yanğınlarından sonra bir həftədir ayrı-ayrı yerlərdə tövlə və ot tayalarının yanması müşahidə olunur. Kənd sakinlərinin sözlərinə görə bu yanğınlar əsasən gecə vaxtı qara paltarlı və üzü maskalı şəxs tərəfindən törədilir. Daha ətraflı növbəti sujetimizdə. Ağsu rayonu Keçdiməz kəndində bir həftədir ki, baş verən müəmmalı yanğınlarla bağlı polisə məlumat verilib və bu məsələni rayonun hüquq mühafizə orqanları nəzarətə götürüb. Rayonun Keçdiməz kənd sakinləri onlara məxsus daşınmaz əmlakın və ot bağlamalarının naməlum şəxs və yaxud şəxslər tərəfindən yandırıldığını, eləcə də bir nəfərin döyüldüyünü bildiriblər. Daxil olmuş müraciətlərlə əlaqədar polis əməkdaşları tərəfindən hadisə yerlərinə baxış keçirilib və hazırda məsələ ilə bağlı araşdırma aparılır. Əsasən həyətyanı sahələr, tövlə və ot bağlamalarının yandırıldığını deyən zərər çəkmir sakinlər hadisənin təfərrüatını belə təsvir edirlər. 9-10 dəqiqə qalmış, 9 radələrində baş verir. Adam görünmür, gözü görünməz, qara geyinir, qara paltarda, üzünə maska taxır, gözə görünür, dalıcan qaçırlar, tapa bilmirlər. Hər tərəfə ot vurur, 1000 dənə bağımız yandı. Böyük gəlinim olub öyüdə. Bir də onu da görüb ki, tayamız yanır. Birinci bizim taya vurublar. Çardaqdır, uşağın təzə tikmişdi. Birinci dəfə idi ki, alafını da yığmışdı. 6-7 min mən uşağım ora xərç çəkmişdi. Əziyyətlə, zəhmətlə, mən pensiyamla. 2 gündən sonra gördük ki, qaynımın həyəti yandı, qoğuşunun həyəti yandı, dərə yandı. Uşaqlarım bu dəqiqə yata bilmir, nə gündüz, nə gecə. Qorxu içində yaşayırıq. Qorxu və təşvişlə səksəkə içində yaşayan hər iki zərər çəkən bildirir ki, onların heç kimlə ədavətləri yoxdur və olmayıb da. Maraqlıdır ki, sakinlərin barəsində bəhs etdiyi maskalı, qara paltarlı şəxslə əlbəyaxa olanlar da var. Dərinlə tutub, qolumu burub yerə yıxdı, xoptanır, cırıq-cırıq, şalvarımı cırıq-cırıq elədi. Hər gecə, gündüz qorxu içindəyiz, mən yap qorxmuşam, disininəm, həyəcan içində yaşayırıq. Qeyd edək ki, hadisə ilə əlaqədar ərazidə polis naryadları tərəfindən gücləndirilmiş xidmət təşkil olunub, şahidlərin ifadələri alınıb və hazırda həmin şəxsin axtarışları aparılır. Səadət Ayazqızı, Samir Cəviyev, İsmail Əmirli, ATV Xəbər.